Allahümmə cənnibni min həfəvatihi və athamih. Allahım, bu gün məni günahlardan, pis işlərdən qoru ginən, qəzəbdən qoru ginən, şəhvani hisslərdən qoru ginən, mənə kömək ol ki, mən bütün əzai cəvarih, bütün orqanlarımla gözümün haqqını əda edim, qulağımın haqqını əda eləyim, dilimin haqqını, qəlbimin, niyyətimin haqqını, niyyətimdən belə pis şeylər keçirtməyim, dilə gətirmək bir yana. Və üçüncü hissəsində vəvfiqni, Allahım, məni müvəffəq et, mənə kömək ol, bugün daimi olaraq səni zikr eləyim, səni yad eləyim, daima mənim yadımda olasan. İnanın, əgər gün boyu Allah insanın yadında olsa, insanın ruhu mənəviyyata qərq olar. Baxışın Allahı xatırladar, danışığın Allahı xatırladar, duruşun Allahı xatırladar, büsbütün varlığın Allahın rənginə boyanar, Allahı tərənnüm edər.